Salam müəllimlər. Demək, mən sizin diqqətinizi bu cədvələ yönləndirmək istəyirəm yenidən. Baxın, bu cədvəldə gördüyünüz kimi bütün bizim fənlərimizin verilibdir məzmun xəttləri. Məzmun xətti nə idi? Ümumi təlim nəticələrini reallaşdırmaq üçün məzmunun zəruri hissəsi və yaxud məzmunun ana xətti, leitmotivi, bu sözlərlə də rast gələcəksiniz buna. Yəni, bunu loru dildə necə deyək? Ümumi təlim nəticələrini reallaşdırmaq nədir? Yəni, dövlət verir ki, uşağa bu bilik və bacarıqları öyrətməlisən, ay müəllim. Bax, onları öyrətmək üçün məzmunun, yəni öyrədiləcək materialın müəyyən bir hissəsi. Məzmun xətti budur. Məsəl üçün, baxaq, Azərbaycan dilindən məzmun xətləri dinləyib anlama, oxu, yazı, dil qaydalarıdır. İnformatikaya baxaq. İnformasiya və informasiya prosesləri. Formalaşdırma, modelləşdirmə, alqoritmləşdirmə və proqramlaşdırma, kompüter informasiya və kommunikasiya texnologiyaları və sistemləri, cəmiyyətin informasiyalaşdırılması, 4 dənə də məzmun xətti informatikadadır. Və yaxud fərqi yoxdur, coğrafiyaya baxaq. Coğrafiyada 3 məzmun xətti var müəllimlər. Coğrafi, məkan, təbiət, cəmiyyət. İndi mən sizə bu ilə əlaqədar başqa bir şey göstərmək istəyirəm ki, mövzunu anlamaq daha rahat olsun. Baxın, nələr bura. Bu, bizim coğrafiyanın məzmun xətləridir. Coğrafi məkan məzmun xətti, təbiət məzmun xətti, cəmiyyət məzmun xətti. Yəni, coğrafiyada olan bütün mövzular, coğrafiya 6-cı sinifdən başlayır, 6-dan 11-ə qədər olan bütün siniflərdə olan bütün mövzular 3 hissəyə bölünür. Təbiət hissəsində olan mövzular, yəni təbiətə aid olan mövzular, coğrafi məkana aid olan mövzular, bir də cəmiyyətə aid olan mövzular. Bax, görürsünüz, məzmun xətti bu deməkdir, müəllimlər. Tərifi qanuni elmi sözlərlə, terminlərlə yadda saxlamaq çətinlik olur deyə mən sizə mahiyyətlərini izah edirəm. Məsəl üçün, coğrafi məkan məzmun xəttinin bir dənə alt standartına baxaq. Coğrafi kəşflər nəticəsində cəmiyyətdə və xəritədə baş verən dəyişikliklərə aid bilik və bacarıqlar nümayiş etdirir. Yəni, artıq coğrafi məkan məzmun xəttində xəritənin hansı bir hissəsindən söhbət gedir? Kəşflər, elmi ixtiralar, harada baş verdi, hara kəşf olundu, hansı materiklər tapıldı, sonra hansı tapıldı? Yəni, artıq müəllim standarta baxanda bilir ki, bu hansı məzmun xəttidir? Məsəl üçün, təbiət məzmun xəttinə baxaq. Havanın elementlərinə dair sadə hesablamalar aparır. Hava nədir? Hava atmosfer qatıdır. Atmosfer qatı da təbiətə aid bir şeydir. Və yaxud cəmiyyət məzmun xəttinə baxaq. Dünya təsərrüfatının quruluşuna təsir edən təbii və iqtisadi amilləri şərh edir. Artıq burada cəmiyyətdən, insan cəmiyyəti, iqtisadiyyat, sənaye, kənd təsərrüfatından bəhs olacaq. Və bunun kimi sizin hər birinizin ixtisasınızın məzmun xətləri var ki, bu məzmun xətləri fənlərin özülünü təşkil edir. Elə bilin ki, loru dildə necə deyək? Bölmələri, şöbələri. Bir fənnin şöbələri, məsəl üçün, Azərbaycan dilində yazı şöbəsi, oxu şöbəsi, dinləyib anlama şöbəsi. Yəni, bilgiləri öyrətmək xaotik şəkildə çox çətin olar deyə, həm də effektiv olmaz deyə, hər bir fənni standartlara, bölmələrə, şöbələrə bölüblər. Biz də buna deyirik, məzmun xəttləri. Ümid edirəm, bu loru dildəki izahımdan sonra məzmun xətti daha yaxşı yadda qalar sizin üçün.